Sənə deyirəm, televizyon qabağını keçmə də, bir dəqiqədən bir ora bura. Get, bir yerdə otur. Əvvəl bu da qovurma, beynim çəndirəmiz. Sənə deyirəm, Məmək, keçmə! Keçmə deyirəm, Məmək, sənə. Qoyma, tətə. Yox, yox. Deyirəm, keçmə, keçmə. Biz bu haqda bir ələ izləyəməmişəm, hə? 60-90-cı dəqiqə izləyəməmişəm, hə? Davay, hə, gid orda əvvüsə deyəm, hə? Qoq, qoyacaq tətmin ağzına, hə? Qoydan keçmə, televizyon dağına keç. Televizyon dağına keç, görəmirəm. Hə, yəni, bədə əqi var, hə, qol qurudan, hə? Söyləmə, oğlum. Ha, bu nədir? Nədir, bu üç kişiydi. Nə deyəcək? Ya, yüzük aldı gülüm, mənə bunu deyəcək. Bu nə bir dəvrim, sən öldürür. Dəymədən saçmadan. Bu nə bir dəvrim, sən öldürür. Hər dəfə gəlir, uzadıram, uzadıram. Kəsir, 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 Cisatı qutura, ona bax, kişiləm, bu nədə, mən də dinəm oğlum var, hə? Gədə. Sənə zibir, arav. Hə? Gəl bura görür. Hə? Gəl bu kodda görür. Ha, mən bundan başım çıxmıram. Hə, kodda görür. Allah başım, gələn görür. Yox, evan başım çıxmıram. Hə, sən yaşlıların qonşunun oğlu. Sən yaşlısın, bax orka. Bura başımda var. Ay, BMD 2 server qırır, sən bir dən budur, güzəldən bir sən. Sən mən yaşlıların da IBM server daha durdun axı. Kapaaaak. Atiya kapağı, üstündə tükənə kapağı, hə? Oğlum? Gəldim. Hə, oğlum? Gəldim. Gəl, gəl, durum. Biraz söz yavad. Oturma, durum. Nə dəyəsən? Yaxşıyam, sağ ol. Nə dəyəsən? Yaxşı. Dəstən nə təcrüb? Normal, həmşək kim. Hə, qız dəstəmirsən, hə? Qız əsləsə, hə? Yə, yə. Hədəsə, hə? Yə, yə. Mən sən vaxtında üç tərə qız istəyirdim, hə? Həqi. Hə, nədəsən, nədəsən? Dərslərin necədir? Yaxşı gedir, normal. Üç dəfə soruşdu, nə qəbərim var? Üç dəfə soruşdu, hə? Olar, olar. Riyaziyyatdan, riyaziyyatdan nəsə almışam birlikdə? Dört. Dört? Sən cəmatın babasından niyə əksirsən, sən də beş aldın? Üç alan da var, onlar nə qarşısındasın? Sən niyə zərfə baxsan, yüzdə oxu sən. Ən zərfə baxmıram, amma üçə baxıram. Sən çoxmuşsan? Yox, yox, mən normal, 4 yaxşı deməkdir, əla, yox, yaxşıdır da 4. Niyə 5 oxumuşsan sən? İndi gücün çatın odur da, sənin oğlundan da, sənin... Gücün çatmır sən? Sənin oğlundan da, sənin beynindir. Mən oğlumsan, niyə mən oğlumsan, niyə mən oğlumsan, niyə mən oğlumsan? Yəni sən yəqin ki, 4 almışsan da, sən də rəyəcək. Yox, mən o vaxtım, mən 2 dənə 5 Bu atanam bir doğru düzgün danışmaq lazımdır, bir tərbiyyələndirmək lazımdır. Həmişə, sən diqqət elə bu təhsilə, tərbiyyəyə. Yaxşı. Yaxşı, bax belə. Rav, bir gün sən bizim tonuna gələsən. Hə, bax, xəbər gəlir. Ne sənə var sən? Hey! Dərs oxuram, hey! Dədə. Belə dərs oxuma olun, hey! Kitabdır bu, hey! Kitabdır bu? İndiki zamanada belədir. Nətər yəni belədir? Həm ki, indiyyətdir. Hə, mən gözlükəm kitabdan okuləm, nədir? Qoy bura, qoya bura, bir dərs oxu. Telefonla oynamaq nədir? Hə, dərs oxuydum da. Elə dərs oxuma olun, hə? Gədir kitabı gözüm qabanda oxu görüm, nədir? Hə. Sənə sol cavab edəcəm, hə?